Salam dostlar. Bugün ikinci videoyla karşınızdayım ve düzü hələ də əmin deyiləm ki, bu videoları davamlı olaraq çəkəcəyimi. Amma əmin olduğum bir şey var, o da odur ki, en azından məndən asılı olan, əlimdən gələn hər şey edəcəm. Məndən asılı olan hər şey edəcəm demişkən, Amerika Psixologiya Assosiasiyasının keçən ilki hesabatlarının birinə əsasən, əksər Amerikalının psixoloq zərrətinin əsas səbəbi onlardan asılı olmayan, əllərində olmayan məsələlərə görə stres keçirmək olur. Bura məsələn siyasi, iqtisadi vəziyyət, müharibələr və sair kimi səbəblər daxildir. Qallupun da eyni məqsədlə keçirdiyi sorğular oxşar nəticələr verib. Mən ilkin videonu çəkəndə demişdim ki, məni bu videoları çəkməkdə əsas məqsədim odur ki, mənə faydalı olan məlumatları başqaları ilə paylaşım. Bugün isə sizə Qallupun və APA-nın siyahısına düşməyə deyə istifadə etdiyim ən effektiv stres menecment texnikalarından birini paylaşacağım. Stres idarə etmə texnikası deyəndə yəqin ki, ağlınıza artıq nələrsə gəlib, amma əminəm ki, indi nə barəsində danışacağım, o sizin ağlınıza qəti gəlməyib. Dostlar, bugün biz Stoa fəlsəfəsindən danışacağıq. Əgər bu fəlsəfə barəsində eşitməmisinizsə və düşünürsünüz ki, bugün hansısa metafizik məsələlərdən danışacaq, videonu dəyişməyə tələsməyin. Ona görə ki, mən özümdə çox praktik insanam və praktikada tətbiq oluna bilməyən məlumatları toplamağı xoşlamıram. Əminəm ki, bugün sizə faydalı olan məlumat alacaqsınız. Gəlin keçək mövzunun özünə. Mənim Stoa fəlsəfəsi ilə tanışlığım universitet illərinə təsadüf eləyir. Bakalavrda fəlsəfə imtahanı zamanı ilk dəfə bu fəlsəfə haqqında oxumuşdum və yadımdadır ki, oxuyub bitirdikdən sonra kitabı kənara atmışdım və fikirləşirdim ki, bu nə fəlsəfədir belə? Yəni bu fəlsəfəni niyə bir insan özünə həyat fəlsəfəsi seçsin ki? Bu təsadüfi deyil. Ona görə ki, Stoa fəlsəfəsini uzun illər yanlış təbliğ ediblər deyə bu fəlsəfə haqqında yanlış olan təəssüratlar çoxdur. Belə ki, bir stoyaçı deyəndə emosiyalarını ört-basdır eləyən, sevinməyi, kədərlənməyi, həyatdan zövq almağı bacarmayan insanları nəzərdə tuturlar. Amma bunlar stoyaçılar haqqında yanlış fikirlərdir. Çünki mənim həm şəxsən tanıdığım, həm də məşhurlar arasında izlədiyim stoyaçıların demək olar ki, hamısı olduqca rəngarəng, parlaq həyatları olan ambisiyalı insanlardır və emosiyalarını da yaşamağı, həyatdan zövq almağı da bacarırlar. Bəs əgər bu fəlsəfə emosiyaları ört-basdır eləmək haqqında fəlsəfə deyilsə, nə haqqında fəlsəfədir? Stoa fəlsəfəsi emosiyalarımızı düzgün anlamaq və bu emosiyaları daha yaxşı həyat qurmaq üçün düzgün istifadə etmək haqqında fəlsəfədir. Bu fəlsəfənin özülü onun yaradılış tarixində yatır və bu fəlsəfəni tam anlamaq üçün mütləq onun yaranma tarixinə nəzər yetirmək lazımdır. Belə də dostlar, varlı Finikiyalı tacir Zeno de Citium, o məşğul olurdu bahalı parça boyası ticarəti ilə, hansı ki bu boyalar o qədər bahalı idi ki, onların qiyməti öz çəkisində gümüşün qiymətinə bərabər idi. O bir gün özünün bütün varidatını yüklüyor ticarət gəmisinə və Aralıq dənizində ticarət səyahətinə çıxır. Lakin bədbəxtlikdən ya da bilmirik, xoşbəxtlikdən bunu hələ sonra biləcəyik. Onun gəmisi qəzaya uğrayır və o hər şeyini itirir və demək olar ki, heç nəsiz özünü Afina sahillərində tapır. Mən bilmirəm belə edərdimmi, amma rəvayətə görə Zeno cibindəki son qəpik quruşa piştaxtada gördüyü Sokratın kitabını alır. Və bu kitabı oxuyub o qədər bəyənir ki, daha sonra o kitab satıcısına yaxınlaşır və soruşur ki, bu kitabın müəllifi kimi insanı harda tapa bilər. Təsadüfən bu zaman yolla Kretes keçirdi. Kretes saynis bir filosof idi və biz sonradan öyrənəcəyik ki, Zeno Kretesdən dərslər alır və Sokratdan öyrəndiklərini birləşdirərək öz fəlsəfəsini qurur. Amma qısaca saynizm barəsində onu deyim ki, bu qatı asitizmi təbliğ edən bir fəlsəfədir. Bunu anlamaq üçün təkcə onların ən parlaq nümayəndələrindən biri olan Diogenə nəzər salmaq kifayətdir. Belə ki, Diogen çəlləkdə yaşayırdı və düşünürdü ki, ona bundan başqa heç nə lazım deyil. Stoa fəlsəfəsi qatı asitizmi təbliğ etməsə də, buradakı disiplinin kökünün məhz saynizmdən gəldiyini anlamaq olur. Sizi bilmirəm, amma disiplini çox sevən bir insan kimi mən Stoa fəlsəfəsində bu saynizmin izlərini çox bəyənirəm. Qayıdaq bizim hekayəmizə. Beləliklə Zeno öz fəlsəfəsini qurur və ardıcıllıqlar toplayaraq onlara fəlsəfə barəsində mühazirələr keçməyə başlayır. O vaxtki filosoflardan fərqli olaraq Zeno öz fəlsəfəsini təbliğ edirdi açıq məkanlarda. Və rəvayətə görə ilk başlar onun ardıcıllıqları Zenonçular adlandırılsalar da, daha sonra belə rəvayət edilir ki, onun öz istəyi ilə onlar Zenonçular adlanılmır və onlar toplaşırdılar Yunan dilində Stoipokiliya adlanan bir yerdə, hansı ki ingilis dilində adlanır Painted Porch, dilimizdə də yəqin ki rənglənmiş veranda adlanardı və bu filosoflar toplaşdığı yerin belə deyək də adını götürürlər və beləliklə stoyaçılar yaranır.
Mən nəyə görə dedim ki, bu fəlsəfəni anlamaq üçün mütləq biz onun yaranma tarixinə nəzər yetirməliyik. Çünki Zeno deyirdi ki, onun başına gəlmiş bu bədbəxt hadisə əslində onun həyatında baş vermiş ən xoşbəxt hadisə idi. Və o deyirdi ki, bizim başımıza nə gəlirsə bu bizdən asılı olmaya bilər. Amma bizim başımıza gələnlə biz nə edirik, ona necə reaksiya veririk? Bax, bu tamamilə bizim əlimizdədir. Stoya fəlsəfəsini çox vaxt Roma fəlsəfəsi kimi səhv salırlar. Ona görə ki, bu fəlsəfə bizə daha çox Marcus Aurelius'dan, Seneca'dan gəlib çatır. Amma dediyim kimi bu fəlsəfə yaranıb Yunanistanda, daha sonra Romaya ayaq açır və bizə də gəlib çatıb. Bu fəlsəfənin tarixi haqqında çox danışmaq istəmirəm. Kimə maraqlıdırsa, mənə yaza bilər və oxuduğum mənbələri onlarla paylaşa bilərəm. Mən isə danışmaq istəyirəm bu fəlsəfənin 4 əsas sütunundan. Gəlin başlayaq müdriklikdən. Stoya fəlsəfəsinə görə müdriklik deyəndə Zenonun dediyi kimi bizdən asılı olan və bizdən asılı olmayan məsələlər arasında fərqi anlamaq durur və yalnız təsir edə biləcəyimiz məsələlərə fokuslanmaq dayanır. Mənə görə bu stoya vərdişləri arasında ən çətinidir və kimsə bu vərdişə yiyələnibsə, o mütləq qarşısı alınmaz bir insandır. Epiktetus deyirdi ki, yaxşı və pisi bizdən asılı olmayan xaricdə axtarmaq lazım deyil, məhz bizim seçimimiz olan daxilimizdə axtarmalıyıq. Stoya fəlsəfəsinin digər sütunu təmkinlikdir. Burada təmkinlik deyəndə təkcə emosional təmkinlikdən söhbət getmir, həm də material məsələlərə qarşı təmkinlik nəzərdə tutulur. Epiktetus deyirdi ki, biz hər şeyin dalınca qaçmağı buraxsaq, bizə nə lazımdır onu əldə edəcəyik. Və stoya fəlsəfəsinə görə abundance, bolluq o zaman gəlir ki, biz yalnız bizə lazım olan şeylərə fokuslanırıq və onların arxasınca gedirik. Növbəti sütun cəsarətlidir. Cəsarətli deyəndə stoya fəlsəfəsində həm o nəzərdə tutulur ki, haqqımızı tələb edək, susmamalı olduğumuz yerdə susmayaq, sözümüzü deyək, həm də həyatın bizim qarşımıza atdığı çətinliklərə mətanətlə, sinə gərmək, cəsarətlə sinə gərmə nəzərdə tutulur. Mənə görə yəqin ki, bu təbiətimdən irəli gəlir. Bu stoya fəlsəfəsinin ən vacib sütunlarından biridir. Ona görə ki, mən hələ müdrikliyi olmayan, təmkinliyi formalaşmamış bir stoyaçı təsəvvür edə bilərəm, amma cəsarətsiz bir stoik təsəvvür edə bilmirəm və tarixdə də biz stoik filosoflarının demək olar ki, hamısında bir cəsarətli tarixi faktına rast gəlirik. Mənim ən çox sevdiyim hekayə Agrippinusla bağlıdır. Əslində mən bu hekayəni başqa kontekstdə daha çox istifadə edirəm, amma bugün məhz cəsarətli kontekstində istifadə edəcəyəm. Deməli, İmperator Neron hansı ki, bəşər tarixinin ən əzazil, ən qəddar imperatorlarından biri olub. Bir gün öz sarayında ziyafət təşkil edir və ora çox qonaqlar dəvət edir. Onlardan biri də Agrippinus idi və Agrippinus bizə ziyafətə getmir. Agrippinusdan soruşanda niyə belə etmirsən? O deyirdi ki, bu ziyafətə əlbəttə ki, hamı gedərdi. Mən məhz ona görə getməmişəm. Mən bu hekayəni dediyim kimi fərqli kontekstdə daha çox istifadə edirəm. Yəni hamı kimi olmamaq, özüm kimi olmaq kontekstində. Çünki bir anortodoks insan kimi bu hekayəni sevməyə bilmərəm. Amma şübhəsiz ki, burada çox güclü bir cəsarətli faktoru da var. Keçək sonuncu sütuna. Stoya fəlsəfəsinin əsas sütunu Marcus Aurelius'a görə bütün sütunların özülü ədalətlilidir. Yəqin ki, mənim bayaq dediyim fikrə Marcus Aurelius belə cavab verərdi. Əgər bir cəsarətlilik başqaları üçün deyilsə və yalnız öz mənafeyin üçündürsə, onda o nəyə lazımdır? Stoya fəlsəfəsində simpatiya deyilən bir anlayış var. Bu anlayışa görə biz bütövün bir hissəsiyik, ayrıca bir hissə deyilik və biz nəsə hərəkət edəndə mütləq onun yalnız özümüzə təsirini fikirləşməməliyik. Həm də hər addımımızda çalışmalıyıq ki, başqalarının da həyatını yaxşılaşdıraq. Stoya fəlsəfəsinin sütunları barədə bu qədər dostlar. 10 dəqiqə yalnız bunu sıxışdıra bildim. Əgər siz əlavə məlumatlar istəyirsinizsə, mənə yaza bilərsiniz LinkedIn-də və mən sizə oxuduğum əlavə mənbələri paylaşa bilərəm. Sonda isə onu demək istəyirəm ki, mən videonun əvvəlində dedim ki, mən bu fəlsəfəni oxuyanda ondan uzaqlaşmışdım. Bəs necə oldu ki, sonra bu fəlsəfəyə qayıtdım? Bir neçə il əvvəl həyatımın çox çətin anlarının birində çox hörmət etdiyim, mənə əziz olan bir insanla məsləhətləşirdim. Və yəqin ki, hamımız nə vaxtsa belə bir çətin vəziyyətdə olmuşuq ki, özümüzü çıxılmaz bir vəziyyətdə hiss edirik və başlayırıq başqalarını günahlandırmağa. Mənə bunu etdilər, mənə qarşı bu ədalətsizliyi etdilər. Belə bir vəziyyətdə bu insanla bu məlumatı paylaşanda o məni dinlədi və sonra dedi ki, burada bütün problemlər mənim təsəvvürümdədir və əslində hər şeyin səbəbkarı mənəm. Mənə məsləhət gördü ki, stoya fəlsəfəsi ilə tanış olum. Şübhəsiz bu vaxtlar heç də eşitmək istəmədiyim bir fikirdir və düzün desəm bu fəlsəfə ilə tanış olmaq bir xeyli vaxtımı almışdı. Daha sonralar bu fəlsəfəni o qədər sevdim və çox
çoxsaylı kitablar oxuyub, podkastlar dinləyib, videolar izləyib bu fəlsəfəni öz həyat fəlsəfəmə çevirməyə çalışdım. Onunla tanış olandan sonra bütün həyatım müsbət istiqamətə çox dəyişib və əminəm ki, siz də bu fəlsəfəni həyatınıza tətbiq eləsəz, həyatınız müsbət istiqamətə doğru dəyişəcək. Bugün praktiki metodlardan danışa bilmədik. Söz vermirəm, amma çalışacağam ki, gələcəkdə məhz praktiki stoy metodları barəsində sizinlə paylaşımlar edim. Çox sağ olun dostlar, videonu izlədiyiniz üçün təşəkkür edirəm.